Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Necəsiniz? Sağ olun, Allah köməyinizdə dursun. Salam Tahirə xala. Sağ olun, Allah köməyinizdə dursun. Sağ olun. Allah köməyinizdə dursun. Allah sizə can sağlıq versin. Sağ olun, ömür sağ versin. Əvvəl fəs sənə dəyəm olsun. Elə pis vəziyyətdir. Bugün martın 8-idir. Bilirsiniz. Yəni qadınlar günüdür bu gün. Başınıza dönüm. Allah köməyinizdə dursun. Mən sizi təbrik edirəm. Sağ ol. Və sizə arzu edirəm ki, həm sizə, həm bütün qadınlara arzu edirəm ki, yəni sizin simanızda. Sağ ol. Yəni bizim qadınların ehtiyacı olmasın heç nə. Sağ olun. Allah köməyinizdə dursun. Yəni çörəyə nəsə filan ehtiyacı olmasın. Mən o qədər sosial problemləri olmasın. Seçilsin. Bəlkə mən orada günə çıxardım. Yaxşı olar. Getdim mən orada səs də verdim. Məliyə, dedim, ay Allah, dava elədim orada, deyilə filan yerə səs ver, filan. Dedim, yox, mən dedim, bu mənə kömək eləyir. Mən qalmışam girincə, o cürə yerdə belənçi otururam səhərə kimi. Orada hələnçi sıçanlar gəzir, burada belə iki dənə gepatit cibim, mən dolana bilməm, vəziyyətim ağırdır. Vəziyyətim ağırdır. İnşallah yaxşı olacaq, Allah. Sənə qurban olum, Allah sənə. Sizi təbrik edirəm. Bilirəm, vəziyyətiniz pisdir. Mən anlayıram hər şeyi. Yəni, inanın ki, tək sizin vəziyyət belə deyil. Bir çox qadınların Azərbaycanda vəziyyəti yaxşı deyil. Yəni, qadın zorakılığı var. Başıza dönün, bax, oğlanın bir vəzgəliydi ölür, nəvəm ölür. Bilirəm. Bir dənə hökumət kömək eləmir. Bilirəm. Bir dənə kömək eləmir. Heç olmasa mənə bir torpaq yeri verən. Şəhid ailəsi təbii ki, belə yaşamamalıdır. Şəhid anası belə yaşamamalıdır. Onu bilirik. Amma hərdən həyatda elə günlər olur ki, bu gün də o günlərdən birisidir. Bu problemləri unutmaq lazımdır. Allah köməkdir. Unutmaq lazımdır, yaxşısını düşünmək lazımdır. Unuda bilmirəm, elə oturuyorum məsciddə ağlayıram. Deyirəm, bir dənə oğlan verdim əskərliyidə, bir dənə nəvə verdim əskərliyidə. Nurcənim, mənə deyir, ged evi çıxart, oğlanların adına keçir, sonra səni biz evi çotuna götürək. Hələ şey olar, bax, xəstədir də, bunlar yeriyə bilmir, bunlar qan qusur. Mən bunların adına necə, o ev belə sıçanlar gəzir, burada belənçi 18 baş ailə burada yaşayır. Sənə qurban olum, nə olur? Dayıq ala, bax, mən burada həm sizə bir daha təbrik edirəm, həm də hamıya bir daha yəni müraciət etmək istəyirəm ki, Tahirə xala yardım edir. Qurban olum, baxışa dönüm. Vəziyyəti həqiqətən çox ağırdır. Yəni, bugün 8 martdır, sadəcə Facebookda statuslar, yaxud başqa sosial şəbəkələrdə status yazmaqla deyil. Yəni, evdən çıxıb, ən azı Tahirə xalan evinə gəlib ona yardım etmək. Amma tək Tahirə xala da deyil, yəni yardım ehtiyacı olan qadınlar, insanlar Azərbaycanda çoxdur. Amma hər şey yaxşı olacaq. Yaxşı olur, mən yatdığım yeri də çəkdi. Bilirik. Keçən səfə çəkib hamısını göstərdi və bildiyin qədəriylə yardım edənlər əvvəl fəs sənə dəyək olsun, sənin işlərin düzəlsin. Sənin işlərin düzəlsin, mən sənə arxayıram. Mən sənə arxayıram. İnanaq ki, bu səfər də sizə yardım edən olacaq. Amma burada bir məsələni də deyim, keçən səfərdə dedim. Yaxşı insanlar bu ölkədə çoxdur, yardım edəcəklər, əl tutacaqlar. Amma bununla ölkənin problemləri həll olunmur, sizin problemlər həll olunmur. Gərək sizin arxanızda dövlət dursun, dövlətin o sosial proqramları olsun, dövlətin sosial siyasəti olsun, düzgün qurduğu bir sistem olsun ki, sizin kimi insanları və o cümlədən də qadınların belə problemləri olmaz. Çünki əslində qadınlar yəni dövlət başçısı olmalıdır, qadınlar siyasətçi olmalıdır, nazirlər olmalıdır, iş adamı olmalıdır, qadınlar bu olmalıdır. Amma təəssüflər olsun ki, sosial problemlərin girdabında içində bu olur qadınlarımız. Yəni, mən hamını təbrik edirəm, Tahirə xalanın hansı? Şəhid olan oğlanın kağızlarında çəkirsiniz. Onu jurnalistləri göndərərək gəlib çəkərlər. Nə olar, qurban olun, başınıza dönün. Mən sizə arxayınam. Sağ olun. Əbəl fəs sənə elə vəzifə versin ki, sən məni yaddan çıxartmayasın. Qurban olun. Mən valla doğma qardaşım yox, doğma bacım yox. Küçələrdə dolanıram, vəziyyətim ağırdır. Bilirəm, Tahirə xala, demişsiniz bunu. Köməyim yoxdur, vallahi. Nəysə, bu acı notlardır, amma mən yenə də hamını təbrik edirəm. Sağ olun. Çox üzr istəyirəm belə. Sağ olun.
Sağ olun. Problemli acı not oldu. Amma mən istəyirdim ki, Tahirə xala bugün məni görsün, biraz sevinsin. Sağ olun. Gülümsəsin, amma görürüm problemlər. Başına dönərəm. Problemlər daha böyükdür. Ürəyim sənə qurban. Əbəlfəs sənin dayağında dursun. Yox, əstəğfurullah, bu şey eləmir. Qədə sənə vəzifə versin ki, sən mənə qurban. Mənə vəzifə verməsin. Sadəcə elə et. Çünki bu ölkənin işləri yaxşı olsun. Heç söhbət məndən getmir. Mən tərifləyəm, çox xahiş edirəm. Başıma dönərəm. Başıma dönərəm. Bu ölkənin işləri yaxşı geçsin. İnşallah yaxşı olun. Sağ ol. Sənə qurban olurum. Sağ ol. Sağ ol. Sağ ol. Başıma dönürüm. Sağ ol. Sağ ol. Başıma dönürüm. Mənim qardaşım, atam.